Bəli, dəyərli izləyicilərimiz, mənim traktorum yarışından birincisinin qalibinin yanında Xudayar bəy öz Niholand T6050 modeli traktoru ilə yarışımıza qoşulmuşdu və çəkdiyi sizlər tərəfindən çox bəyənildiyi üçün elə birinci yerə layiq görüldü. Biz də bugün elə bu dəyərli fermerimizin evindəyik, elə traktorunun da yanındayıq, onu qalib eləyən bax, bu modelin yanındayıq. İstəyirəm ki, ona görə Xudayar bəy sizin fikirlərinizi alım. Necəsiniz? Təbrik edirəm bu arada sizi. Çox sağ olun, var olun. Allah köməyiniz olsun. Biz bu traktoru özümüz fermerik, öz təsarifatımız üçün almışıq. 30 hektar yerimiz var. Bu traktoru almaqla bərabər həmən şirkətdən biz bir torpaq əzən almışıq, kötan almışıq. Bir dənə də mala özümüz düzətmişik. Onunla elə bir ki, biz bütün təsarifat işlərimizi aparırıq və yaxınlarımıza da köməklik eləyirik. Onların da şumun, malasın, diskisini veririk. Xudayar bəy, Niholand dünya markasıdır. Necə oldu, necə qərara gəldiniz ki, bax, məhz bu markaya üst tutasınız, bu markanın, bu məhsulunu alasınız? Nədər oldu qərara gəldiniz? Biz özümüz qərara gəldik ki, başqa yerlərdən biz bunun haqqında soraqlaşdıq və oğlumu və bibim oğlun yolladım Bakıya. Bakıda bəyəndilər və oradan da gətirib pulun köçürtdük 50% gətirib bizə təhvil verdilər. Nə yaxşı, nə gözəl. Bəs müsabiqə bundan sonra şirkətimiz tərəfindən daimi olaraq belə maraqlı, bir-birindən fərqli müsabiqələr həyata keçiriləcək. Mən ümidvaram ki, bu sizi biraz da stimullaşdırdı, biraz da sizə motivasiya verdi. Bundan sonra da yenə də sizi öz aramızda görməkdən, bizimlə bərabər əlaqələr qurmaqdan məmnun olarıq. Təşəkkür edirəm, bir daha təbrik edirəm. Sağ olun, çox sağ olun, çox var olun. Sağ olun. Hər vaxtınız xeyir olsun, dəyərli izləyicilərimiz. Mənim traktorum yarışının qaliblərinin mükafatlandırılması üçün Bakıdan gəlmişik. Bugün elə qaliblərimizdən biri ikinci yerin sahibi İlkin bəyin yanındayıq. İlkin bəy, salamlayıram sizi, təbrik edirəm. Çox gözəl bir müsabiqə idi mən deyərdim. Necədir təəssüratlarınız? Çox sevindici aldı ki, gəlmişsiniz Bakıdan. 3 ildir artıq mən Priordan texnik almışam və 3 il ərzində də heç bir narazılığım yoxdur. İstər rəhbərlik tərəfindən, istər filial tərəfindən daim mütəmadi olaraq mənimlə əlaqə saxlanılır, həm texnikanın işləməsinə bağlı, həm keyfiyyətindən bağlı. Çox razıyam, öz təşəkkürümü bildirəm və qalib olduğum üçün də sizə də təşəkkür edirəm. İnşallah yeni-yeni nailiyyətlər çox olsun. İnşallah. İki bəy, siz hansı traktorla, hansı markaya qatılmışdınız yarışa? Solis 26. Nə yaxşı. Solis 26-nın elə biz videolarını gördülər. Əslində, tamaşaçılarımızın, izləyicilərimizin rəyi ilə, bəyənmələri ilə. Necə qərar verdiniz mütə yarışa qatılmağa? Facebook səhvəsində gördüm sizin müsahibənin şərtlərini və dedim ki, mən də qatılım. Və video çəkdim. Gözləyirdiniz nəticəni? Açığı çox da gözləmirdim, amma həqiqətən sevindirici oldu ki, yer tutdum. Çox sağ olun. Aydın, bir daha sizi təbrik edirik və düşünürəm ki, belə gözəl yarışlarda hər zaman qatılacaqsınız və öz texnikanızla bərabər daha gözəl işlər görəcəksiniz. Çox sağ olun, mən də sizə təşəkkür edirəm. Elə mükafatlarımızı verək sizə təqdim edək. Və nəhayət mənim traktorum müsabiqəsinin üçüncü qalibinin yanına gəlmək üçün, onu mükafatlandırmaq üçün Gəncə filialındayıq, dəyərli izləyicilərimiz. Yanımda isə üçüncü yerin sahibi Səfər bəy dayanıb. Səfər bəy, salamlayıram sizi, təbrik edirəm, xeyirli olsun. Sağ olun, çox sağ olun, Allah razı olsun. Mən 60-90 traktorundan, Niholand traktorundan əlavə 2 dənə Niholand kombaynım var.
Mən bu Holland şirkətinlə hardasa 5 ildən artıqdır ki işləyirəm. Razıyam həm texnikalardan, həm Priora şirkətinin, Grand Motors şirkətinin nümayəndələrindən, işçilərindən hamısından razıyam. Səfər bəy, bax, New Holland T60-90 modelidir. Ümumiyyətlə, belə deyək də, sinfinin ən yaxşı və ən keyfiyyətli modellərindən biri hesab olunur və çox müasir bir texnikadır. Bəs yarışa necə oldu, bir qərar verdiniz ki, bax, bizim səhifəmizə gördünüz bu yarışa qatılmaq üçün? Mən səhifədə gördüyüm, onu evladım var, evladım mənə dedi ki, həyata, gəl bu yarışa qatılaq. Yəni o müəyyən çəkilişlər eləmişdi. Dedi bu yarışa qatılaq, o çəkilişlərlə qatılaq. İndi görək qalib ola bilərik, ola bilmərik o da. Səs verməyən amma əslində qalib oldu. Zəmə çox maraqlı idi ki, görüntülər qalib ola bildi. Səfər bəy, istəyirəm ki, bax istifadəçisi kimi traktorun T60-90-ın istifadəçisi kimi açıq sahələrdə məsləhət verəsiniz bizi izləyən fermerlərimizə. Nə kimi üstünlüklər var? Sizcə nəyə görə seçməlidirlər? 60-90 əvəzsiz texnikadır. Yəni həm elə gücünə, həm keyfiyyətinə. 2 ilə yaxındır götürmüşəm 60-90-ı. Hansı sahədə istifadə edirsiniz? Əkində, kəltən əzmədi, dərman vurmadı. Yəni mənim bütün avadanlıqlar var, ona aqregatlar var, arxasına qoşulan bütün aqregatlarım var. Yəni hər birində çox keyfiyyətli iş verir. Yəni hələ indiyə kimi, yəni bir dənə yağ dəyişməyi, filtr dəyişməyi deyilsə, heç bir problemi yoxdur. Çıxmır. Özünüz şəxsən istifadə edirsiniz? Şəxsən özüm, oğlum istifadə işlədirik. Bax, yaxşı. Səfər bəy, təşəkkür edirəm. Təbrik edirəm bir daha. Allah razı olsun. Çox sağ olun. Mən də Grand Motors-a və Priora şirkətinin bütün nümayəndə heyətinə öz təşəkkürümü edirəm. Biz təşəkkür edirik. Ümid edirik ki, bundan sonraki bizim keçirəcəyimiz digər yarışlarda belə aktiv iştirak edəcəksiniz. Sağ olun. İnşallah, inşallah. Belə dəyərli izləyicilərimiz, Azərbaycanı qarış-qarış gəzərək qaliblərimizi mükafatlandırdıq. Mənim traktorum yarışması da bu minvalla başa çatmış oldu. Prior.az saytını izləyərək, bizim bütün sosial media hesablarımızı izləyərək belə maraqlı yarışların şahidi ola bilərsiniz və iştirakçısı ola bilərsiniz. Qaçırmayın deyirik, növbəti dəfə görüşmək üzrə. Hələlik.